Müəllimlərin öz peşələrinin necə həvəsli olduqlarının şahidi oldum və buna görə də Qafqazı seçdim. Təhsil səviyyəsinin və təhsil imkanlarının məni qane etməsini istəyirdim və bu özəllikləri burada gördüm. Xarici dil səviyyəsinin yüksək olması və təhsilin qiymətləndirilməsi, o cümlədən universiteti bitirdikdən sonra asanlıqla iş tapma imkanı və tanınmış şirkətlərdə staj keçmə və işləmə imkanı olması dayadılan mükəmməl şərait və mühit tələbələrə şərait yaradır ki, öz sahələrində hər tərəfli kadr olsunlar. Burada təhsilin qiymətləndirilməsi, müəllim-şagird münasibətləri, bundan başqa yaxşı təhsil almaq üçün əlverişli şəraitin olmasıdır. Qafqaz Universiteti təkcə tələbələrinə yüksək təhsil verməklə deyil, həm də tələbələrini milli mənəvi ruhda yetişdirməsi ilə seçilir. Qafqaz Universitetinin tələbələr üçün yaratdığı geniş imkanları, bu universitetlə bağlı bütün müsbət fikirləri nəzərə alaraq buranı seçdim. Universitetin şəhərci formasında olması, təhsilin yüksək keyfiyyətli olması, universitetdə dərslərdə yüksək texnologiyadan istifadə olunmasıdır. Ən yüksək bal toplayan abituriyentlərin bu universitet seçilməsi, səmimi tələbə müəllim münasibətləri və ən əsası ingilis dili tədrisinin olması Qafqaz Universitetinin seçməyində həlledici rol oynayan amillərdir və Qafqaz Universitetinin seçməyində yanılmadığımı düşünürəm və bunun üçün çox sevincliyəm. Mən Nərgiz Məzahir qızı hər zaman mükəmməl təhsil axtarışında olmuşam. Qafqaz seçməyimin də əsas səbəbi budur. Burada olan şərait Azərbaycan digər universitetlərindən daha fərqlidir. Bütün abituriyentlərə məmnuniyyətlə Qafqaz seçməyi məsləhət görərdim. İngiltərədə təhsil almama baxmayaraq, Qafqaz Universitetindəki tələbə və müəllim münasibəti və doğmalığı heç bir yerə tanınmamışam. Qafqaz Universitetində təhsil almaq hər zaman ən böyük arzum olmuşdur. Yüksək təhsil səviyyəsi, ali ixtisaslı kadrların hazırlanması və ən əsası xarici getmədən yüksək biliyə nail olmaq Qafqaz Universitetini seçməkdə əsas səbəblərim olmuşdur. Nəinki Azərbaycan Universitetləri arasında, dünyanın nüfuzlu universitetlər siyahısına daxil olan Qafqaz Universitetində təhsilimi yüksək şəkildə davam etdirəcəm. İstər məzunları, istərsə hal-hazırda burada təhsil olan tələbələrin yüksək nailiyyətləri burada olan keyfiyyətin göstəricisidir. Mən 11-ci sinifdə imtahana hazırlaşarkən Qafqaz mühitinə bələd idim. Azərbaycanda və xarici ölkələrdə işləmə səviyyəsində kadr yetişdirdiyi üçün Qafqazı seçdim.